Dünya indi Yemen husilərinə indirilən Amerika Birleşmiş Ştatları və Böyük Britaniya zərbələrindən danışır. Bəs kimdir bu husilər? Əslində özlərini mümin gənclər və ya Ənsarullah adlandıran husilər Husiyyə İmamiyyə əqidəsinə bağlı dini təşkilatda birləşiblər. Bu İslami hərəkat əvvəllər Zeydiyyə əqidəsi istiqamətində meydana gəlsə də, hərəkatın təsisçiləri daha çox Bədrəddin Əl-Husinin fikirlərini əsas götürürlər. Bədrəddin Əl-Husi Zeydi təriqətinin alimi olmasına baxmayaraq, əqidəsinə görə Zeydiyyə ilə 12 imam şiəliyini yaxınlaşdırmağa çalışıb. Buna görə bəziləri onu İsna Əşəri kimi, digərləri isə Zeydi kimi qələmə verir. Bədrəddin Əmrullah Hüseyin Məhəmməd Əl-Husi 1926-cı il Yemenin Zəhyan şəhərində anadan olub. 83 il ömür sürən bu Zeydi alim həyatının bir neçə ilini Tehranda keçirib. İsna Əşəriyyə və ya Cəfəri məzhəbindəki hökm səlahiyyətlərini Allah tərəfindən təyin edilən bir şəxsə aid olma fikrini qəbul edib. Onun yazdığı kitablarda vəhabiləri tənqid var. Ənsarullah adlı hərəkatın ilk lideri isə Bədrəddin Husinin böyük oğludur. O 1956-2004-cü illərdə yaşayıb. Tez-tez İran və Livana səfərlər edib. Sudan Respublikasında Şəriət elmi üzrə ali təhsil alan Hüseyn Əl-Husi ölkədəki Zeydilərlə birlikdə 1990-cı ildə Hizbul Haq partiyasını yaradıb. 1993-cü ildə ölkənin parlament seçkilərində yüksək səs toplayaraq məclis üzvü olub. Lakin 1997-ci ildə siyasi səbəblərdən deputat mandatından imtina edilərək Husilər hərəkatını yaradıb. 2004-cü ildə Amerika Birləşmiş Ştatları və İsrail əleyhinə apardığı təbliğatlar nəticəsində hakimiyyətin təzyiqi ilə qarşılaşıb. Həmin il Yemen ordusu və Husilər arasında qarşı durma yaşanıb. Hüseyn Bədrəddin Husi bir neçə tərəfdaşı ilə birlikdə öldürülüb. Yemen rəsmiləri Hüseyn Husuni tərəfdarlarını Livan Hizbullahı tərəfindən silahlandırılmaqda günahlandırır. Onun qardaşı olan Abdülmalik Əl-Husi 1979-cu ildə dünyaya gəlib. Özəl təhsil müəssisəsində dərs almış Abdülmalik ailəsinin elmi təcrübəsindən bəhrələnərək 13 yaşında atası tərəfindən Əllamə elmi adına layiq görülüb. O 2004-cü il hadisələrində mübarizə meydanında qardaşının yanında önəmli yer tutub. 2004-cü il hadisələri bir müddət sonra yenidən təkrarlanıb. 2005-ci ildə Yemen hökuməti Husilərə qarşı təhdid siyasəti yürüdür. Belə ki, həmin ildə baş vermiş qiyamda 700 nəfər öldürülür, 2708 nəfər yaralanır. O zaman hərəkatın başında duran Abdullah Ayza Ər-Rezami təslim olmaq məcburiyyətində qalır. 2011-ci ildə Prezident Əli Abdullah Saleh rejiminə qarşı etirazlar fonunda hərəkat ölkənin şimalında öz təsirini genişləndirə bildi. Husilər təkcə hökumətə qarşı deyil, digər qruplara qarşı da silahlı mübarizələr apardılar. Məsələn, Əl-İslah hərəkatı, Haşt qəbilə konfederasiyası və s. 2014-cü il oktyabrın 13-də qrupun təsdiqi ilə Xalid Mahfuz Bahaq hökumətin başçısı oldu. Razılığa baxmayaraq Husilər döyüşləri davam etdirdilər. 2014-cü il noyabrın 8-də BMT Təhlükəsizlik Şurası Ənsar Allah qruplaşmasının silahlı qanadının liderlərinə qarşı sanksiyalar tətbiq etdi. Hazırda Husilər Yəməndə ciddi iqtisadi və siyasi gücə malikdirlər və onların ən böyük dəstəkçisi və müttəfiqi İrandır.